Buğdanın qiymət artımı 2023-cü il başlayandan etirazlara səbəb olan mövzulardan biridir. Nəticədə çörəyin qiyməti 50 qəpiyədən 65 qəpiyə yüksəlib. Prezident bu qiymət artımının bütün dünyada baş verən iqtisadi göstəricilərlə əsaslandırıb. Çörəyin qiymətinin qalxması qaçılmaz idi. Dünyada taxılın, buğdanın qiyməti kəskin artıb. Və təbii ki, süni şəkildə çörəyin qiymətini biz əvvəlki səviyyədə saxlaya bilməzdik. Ötən ilin statistikasına görə mövsüm pomidor 160%, istixana pomidoru 66%, kələm 143% bahalaşıb. Kənd təsərrüfatı üzrə müstəqil ekspert Vahid Məhərrəmli deyir ki, Azərbaycanda kənd təsərrüfatında istifadə edilən texnikalar, eyni zamanda istixanalar dizellə fəaliyyət göstərir. Ekspert 2021-ci ilin ilk aylarından dizelin qiymətinin artmasını hazırki bahalaşmanın əsas səbəblərindən biri olaraq görür. Ekspert möhtəkirliyin, torpaqdan düzgün istifadə edilməməsinin və monopoliyanın da rolunun olduğunu düşünür. Torpaqların münbitləşdirilməsi istiqamətində müəyyən layihələr həyata keçirmək lazımdır, müəyyən işlər görmək lazımdır ki, torpaqlar əvvəlki kimi deməli, münbit olsun və məhsuldarlıq artsın. Məhsuldarlıq azalanda, məhsul istehsalı azalanda nə baş verir? Defisit yaranır. Deməli, məhsul çatışmazlığı yaranır, qıtlıq yaranır və bundan da əlbəttə həm fermerlər çalışır, bəhrələnsinlər. Digər tərəfdən bizim bazar monopoliyadadır. Bildiyiniz kimi, ölkədə yeganə bir topdan satış bazar var, meyvəli və qiyməti demək olar ki, onlar diktə edir. Onlar baxır vəziyyətə, əgər mal məhsul istehsalı azalıbsa, fürsətdən istifadə edib çalışırlar ki, malın məhsulun qiymətini bahalaşdırsınlar. Dövlət Statistika Komitəsinin məlumatına əsasən qida məhsulları 2021-ci ildə 15,2% bahalaşıb. Mikroskop medianın 2022-ci ilin ilk ayında apardığı monitoringə əsasən 1 kilogram toyuğun qiyməti 4 manat 30 qəpiyədən 5 manata, yumurtanın qiyməti 11 qəpiyədən 12 qəpiyə, 1 kilogram çərə yağının qiyməti isə 13 manatdan 16 manata, 1 kilogram ətin qiyməti 11 manatdan 12 manata yüksəlib. Ekspert Vahid Məhərrəmli ölkədə olan ümumi bahalaşmanın fermerlərin yaşayış xərclərini artırdığını deyir. Bizim kəndlilərin, dəki kənd təsərrüfatı məhsulu istehsalı ilə məşğul olan kəndlilərin, fermerlərin həm də ümumi xərcləri artıb. Baxın, onlar kommunal xərci artıb. Deməli, bizim kəndlilər, fermerlər həmin o artan xərci ödəmək üçün nəyin hesabına o vəsaiti kompensasiya etməlidirlər? O artan xərclərini nəyin hesabına kompensasiya etməlidirlər? İstehsal etdikləri məhsulun qiymətinin artımı hesabına və yaxud da göstərdikləri xidmətin hesabına. Və biz bunu reallıqda görürük. Artıq onu görürük ki, devlət, xüsusən də ki, hökumət son vaxtlar ki, start verdi kommunal xərclərin artımına, dediyim kimi, deməli, enerji daşıyıcılarının qiymətinin artımına və hökumət əsasını qoydu. Qiymətin bahalaşmasının əsasını qoydu. Kəndlərdən aldığımız məlumata görə, xüsusilə ətin qiymətinin bahalaşmasının səbəblərindən biri də məmurların örüş yerlərini zəbt etməsi və rüşvət qarşılığında bir qrup şəxslərin istifadəsinə verməsidir. Lakin kəndlilər bu barədə müsahibə verməkdən çəkindiklərini deyiblər.